Bütün imamların gözünün nurudur, analarıdır. Biri dedi ki, kızın adını ne koymuşsan dedi İmam Sadiq Aleyhisselam. Dedi Fatimə, gözü yaşardı İmam Sadiq'in. Dedi ki, ona acıqlanmayasan, ona el qaldırmayasan. Onun adı Fatimədir, Zəhradır. Ondan sərt danışmayasan. Hamısı onu sevir və belə bir Fatimə sənlə məni sevir. Allah'ın da olsun ki, ana kimi, ana kimi yox, analarında onunla olan eşqdən bir zərrədə olublar ana. Anaların anasıdır, varlıq aləminin anasıdır, eşqin özüdür, sevginin özü. Onun qanı bir üstünə vaxt qaralır, deyir ki, bir gün neçə gündür Fatimə evdə qəmlidir, Peyğəmbər gətirir artıq Həzrət Əli ki, Fatimənin halı yaxşı deyil, onu qəmləndirən nədir qızım? Deyir, mən fikirləşdirim, günahkarların aqibətinin narahat oldum, necə olacaq? Anadır da ana. Ana necə olur? Ana deyir, görəsən oğlum necə olacaq? Sənin hər gündəlik problemin var, dərdin, sərin var. Onun üçün önəmlidir. O sənin dərdini çəkir.